Bərdə Regional Mədəniyyət İdarəsi Minyəçevir Şəhər Şəhid Fəxrəddin Qasımov adına Uşaq İncəsənət Məktəbinin tar müəllimi Rəşidov Elçin. Deməli, onlayn dərslərimiz davam edir. Əsərlərimizi keçirik, muğam dərslərimizi keçirik. İnşallah bu günləri qamma dərsimizə başlayırıq. Etüd və qamma dərsimizi başlayacaq. İkinci sinifin proqramına, dərs proqramımıza əsasən fa major, re minor qammalarını öyrənəcəyik. Amma bugün yalnız hələ ki major qammasını, yəni fa major qammasını öyrənəcəyik, keçib öyrənəcəyim, başa salacağım. İnşallah gələn dərslərimizdə də paralel minoru olan re minor qammasını öyrənəcəyik. Etüdümüz də Səid Rüstəmovun kitabındandır yenə. Etüd nömrə 75. Məhsən, salam. Səmi Elçimə. Bugün not dərsi keçirik. Axırıncı dərsimizdə əsər keçmişdik də səninlə. Bu günlərim həm qamma, həm etüd keçəcəyik. Etüdümüz nömrə 75 idi, eləmi kitabdan? Bəli. Aysın. Fa major qammasının neçə işarəsi var idi? Mən 1. Hansıdır? Si bemol. Ay sağ ol. Alteriz işarələrini qammada əsərlərində olan alteriz işarələrini çalış əzbərdən biləsən. Deməli fa major qammasını mən sənə çalıb göstərəcəm. Çərək notlarla mən çalacağam. Sən amma evdə həm çərəklə, həm səkkizliklə əzbərləyəsən. Çərəklə axıra qədər çalacağam. Bəl. 8'li notlarla da biraz baştan gösteriş vereceğim. Şimdi sen o notu izle, ben de çalım kulağı az. Düzülüşüdür. Ardıcılıqla notların sırayla düzülüşünə nə deyilir? Qamma düzülüşü. Aysa, bu biz qamma çaldıq. İndi qammanın ardıcılığını çaldıq. İndi arpejonu çalıram. Amma sən evdə qammanı öyrənəndə hər biri bilirsən də repriza var orada. İki dəfə çalınmalıdır. Burası mən bir dəfə çalıb göstəriş verəcəm. İndi arpejosunu, üç səsini çalıram. Arpejonu çalırsan, sonra qamma düzülüşünü 8'lik notlarla çalırıq. Tremol eləyirdik, hələlik. Çünki sonra, 8-likdən sonra 16 notlarla öyrənəcəyik bu dərsi. Başa düşdün fa major qammasının çalınış qaydasını? İnşallah bunu evdə öyrənərsən, üzərində işdə əzbər təhvil verərsən mənə, yaxşı mı? Bəli. İndi etüdü aç, 75, etüd nömrə 75-i aç. İndi gəldik etüdümüza. Etüd nömrə 75, elə mi? Bu etüdü səndən keçmişdik da, məktəbə gəldiyimiz vaxtlarda dərs keçmişdik, etüdü keçmişdik. Etüdü bir dənə çal görün mənə, görün hara qədər əzbəriyə bilmirsən.
Bir de başta eşya var. Onda buradan öbür tarafı, arka tarafı kalsın. Bura kadar mene geçek tertemiz. Etudunla kamman, ikisini bir yerde, kammanda çeresek çizdiğinle etudun da hemen bura kadar, yani 6 satır ezberlemişsin. Etudun 6 satırını bir de kammanı mene geçen göğülenirsen, mene onu çekip tez bir vaxta, yakın vaxtlarda mene onu gönderirsen. Oldu. Üzerinde çok çalış. Sağ ol.